Bismillahir Rahmanir Rahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Ve qalet imra'atu fir'aun qurratu aynin li ve lek. La taqtuluhu asa en yenfa'ana ev nettehezehu velada ve hum la yeş'urun. Söhbetimiz Qasas suresinde geldi. Bu ayəyə, 9-cu ayəyə yetişdik ki Allah Teala buyurur ve qalet imra'atu fir'aun. Firavunun xanımı dedi ki, qurratu aynin li vələk. Bu uşaq ki, dənizdən Həzrəti Musanı çıxartdılar. Bu uşaq bizim, mənim və sənin gözün işığı ola bilər. Yəni, bunu qətlə yetirməklə, ola bilsin bu həm mənim üçün, həm sənin üçün göz aydınlığı və gözümüzün işığı olsun. La taqtuluhu. Onu öldürməyiz. Əsa ən yənfəəna. Ümid vardı ki, bu bizə mənfəət verdi. Bizim üçün faydalı bir uşaq oldu. Ov nəttəxizəhu vələda. Və yaxud da bunu biz elə özümüz üçün oğulluğa götürdük. Bu bizim elə oğlumuz da ola bilər. Və hum la yəşğurun. Allah-u Teala isə davamında buyurur ki, bu insanlar elədiklərini bilmirdilər, neynirdilər. Eləyirlər, plancızırlar, düşünürlər, fikirləşirlər, amma özləri də heç bilmirlər ki, neynirlər. Və ayədən belə məlum olur ki, Həzrəti Musanı da öldürmək niyyətinə gəldilər. Bunların arasında bu cürlə müzakirələr getdi və qadın, yəni Firavunun xanımı, Asiyə xanım müdaxilə eləyir bu müzakirəyə. Müdaxilə eləyir və uşaqdan müdafiə eləyir ki, bu uşağı qətlə yetirməyiz, öldürməyiz və saxlayıyız və ola bilsin ki, bu uşaq bizim üçün mənfəətli oldu, bizim üçün faydalı oldu və yaxud da əgər gördüyü məsləhətdirsə, ümumiyyətlə, bunu elə öz oğulluğumuza götürür. Bizimki oğul uşağımız yoxdur, bir dənə Allah onlara qız vermişdi, o əhvalatını keçmişdə danışdı ki, əlbəttə, bu ayənin böyük və bir çox mesajları vardı. Mən də bir neçəsinə yığacam surətdə işarə eləyirəm. İlk növbədə məsələ budur ki, qadın həqiqətən də böyük iradəyə malik olan və həqiqətən də böyük gücdür. Firavunun xanımı, Firavunun o əzəmətinin müqabilində malı, dövləti, iqtidar, güc, amma xanım eləyə bildi Firavunu öz fəsad niyyətindən daşındırsın. Yəni, qadın bu gücə malik oldu. Hamı Firavunla həmrə yeydilər. Hamı bir dənə söz deyir ki, bu uşağı da qətlə yetirmək lazımdır. Amma tək bir dənə bu xanım Musanın müdafiəsindən qalxır, Həzrəti Musadan və bu uşaqdan müdafiə edir və istədiyinə də nail olur. Firavunu öz fikrindən daşındırır və Firavunun niyyətini deyişir. Qadın, yəni bu gücə malikdir. Dolayısıyla onunla qadın istedadını Allah Teala bu cürünə alqışlayır. Həm atifə ilə, mərhəmətlə öz sözünü deyir. Qurratu eynin li vələq. Həm mənim üçün, həm sənin üçün göz aydınlığı ola bilər. Mərhəmətlə başlayır. İnsan əmir nəhi eləməlidir. Amma əmir nəhiyin də qayda qanunu vardır. O qayda qanunlardan biri də budur ki, gözəl, xoş dillə danışmalısan. Həzrəti Asiyə xanım bu cürlə, xoş dillə, qurratu eyninli vələk. Deyir, mənim üçün və sənin üçün bu göz aydınlığı ola bilər, muşluluq ola bilər, müjdə ola, səfa səmimiyyətlə danışır. Əlavə də səbəb də açıqlayır, öldürməkdən nə üçün? Nəhy eləyir. Deyir, eləməkdən bu işdən çəkin, nə üçün? Səbəb nədir? Mən bu işdən çəkinməliyəm. Deyir, səbəb budur ki, bunun faydası var. Bəlkə bizə fayda verdi, bəlkə biz bunu oğulluğa götürdük, hələ bir səbir elə, hələ bir gözlə görə sabahı nə olacaq bunun. Diqqət olunmalı məsələlərdən biri də budur ki, heç vaxt insan deməməlidir ki, mənim sözümün təsiri olmaz, onsuz da faydası yoxdur. Firavun uzun müddət dünyaya gələn uşaqların qanını tökdü, tam ciddidir işində. Dedik ki, 100 minə yaxın bəzi tarixlər yazıb ki, uşaq qanı töküb bu. Amma onu ilə belə Firavunun xanımı məyus dökür. Yenə də nəhyəz münkər eləyir ki, bəlkə düzəldi, sən sözü de, sən çalış, sən zəhməti çək, sən boynunda olan təklifi əməl elə,
amma təsirini Allahdan gözlə. Sən deməyin ki, da bunlar ciddidir, bunlar da dönməz bir nəticəyə gəliblər, bunlar israrlıdırlar ki, öz niyyətlərinə əməl eləsinlər. Mənim bir dənə sözümlə bunları mən necə döndərə bilirəm? Təsiri eləyən, təsiri bağışlayan sənin sözün deyil. Sənin vəzifən sözü deməkdir. Təsirini Allah bağışlayacaq. Təsirini Allah-u Teala'dan gözləməlisən. Fironun o israrlı olması, qətiyyətli olması Asiyə xanımı öz fikrindən, öz düşüncəsini, niyyətini elan eləməkdən çəkindirmədi. Bəlkə sözünü dedi və sözünün üstündə də möhkəm də diyandı, təkid də elədi və təhlil də elədi ki, sən bu uşağı öldürmə və bu uşaq bizim üçün faydalı ola bilər, bizim üçün gələcəkdə övlad ola bilər, biz bunu ümumiyyətlə övladlığa da götürür, bildiyim bunu, hey mübarizə gedir, hey müzakirə gedir və nəhayətdə də Allah Teala deyir ki, bu xanım qələbə çaldı. Bu xanım eləyə bildi ki, Fironun fikrini dəyişsin. Onun ki, bu bizim üçün olduqca böyük bir örnək olmalıdır ki, heç vaxt insan məyus olmamalıdır. Sözün təsiri söz deyəndə deyil. Sözün təsirini Allah bəxş eləyir. Allahdır ki, sözü təsirli eləyir və yaxud da ki, təsirdən salır. Başqa bir məqam ki, bu ayədən biz istifadə eləyə bildik və bizim üçün böyük bir mesaj ola bilər. O da budur ki, zalim sistemdə, tağut sistemdə qanunların qəbul olunması və yaxud da hər hansı bir qanunun ləğv olunması şəxsi və o zalim hakimiyyətin şəxsi mənfəətləri əsasında qəbul olunur və tənzimlənir. Fironun qanunu və şəxsi mənfəəti ilk növbədə bunu tələb elədi ki, dünyaya gələn hər hansı bir oğlan uşağının başı kəsilməlidir. Bu qanun qəbul olundu və uzun müddət dövlətdə və Misir hakimiyyətində bu qanun tətbiq olundu. İndi həmin o qanuna istisna qayıl oldu. Sudan çıxan körpə uşağa bu qanunu aid eləmədi. İstisna qayıl oldu. Nə üçün? Deyə əsə ən yənfəna. Bəlkə bu uşaq bizə mənfəət verdi deyə. Diqqət eləyirsiniz. Yenə də həmin o qanun ləğv edildi bu bir dənə uşaq haqqında və bu bir dənə uşağa aid və şamil edilmədi, müstəsna oldu bu uşaq. Nə üçün? Çün bu uşaq bizim mənfəətimizə xidmət eləyə bilər deyə. Yenə də bizim mənfəət ortaya çıxdı. Yenə də mənim şəxsi mənfəətim, mənim şəxsi hakimiyyətimin mənfəəti bunu tələb eləyir ki, mən bu uşağı öldürməyəm. Mən bu uşağın başını kesməyəm. Bu zalim hakimiyyətinin zati, görsən ki, sistem bu istiqamətdir. Ancaq və ancaq şəxsi mənfəətlər əsasında, şəxsi mənfəətləri əldə edib nail olmaq üçün qanun qəbul olunur və qanun ləğv edilir və yaxud da hər hansısa bir istisnalar və yaxud da bir qeydlər əlavə olunur. Firon göz qabağında, millətin, xalqın qabağında Ənə Rəbbukumul Əla səsi ilə, uca səslə nidasını ucaldırdı. Mən sizin ən böyük Allahınızam. Allahlıq iddiasında idi ki, da məndən o yanası yoxdur. Mən hər cəhətdə kamil, hər cəhətdə dolu. Amma xəlvətə çəkiləndə Allah Teala bir dənə balaca qundaqda olan körpə uşağı ilə onun oğuzunu açır. Xəlvətdə deyir, əsə ən yənfəna. Bu da möhtacdır. O nə təxizəhu vələda. Bu da oğul ehtiyacındadır. Bu da özündə çatışmayan cəhətləri hiss eləyir və çatışmayan cəhətlərinin dalı icəndir. O boşluqlarını bu da doldurmaq istəyir ki, bu uşağı saxlayaq və bu uşaq ola bilsin ki, bizə fayda verdi. Bu da mənfəət dalı icəndir. Ola bilsin, bu bizim o oğul uşağımız olmamasının o boşluğunu, bu uşaq bizim o boşluğumuzu doldursun. Və bu məsləhət veriləndə Firon bunu da qəbul edir və bu məsləhəti təslim olur, razılaşır bu məsləhətlə. Allah Teala elə bu Həzrəti Musanın məhəbbətini bu insanların qəlbinə saldı ki, bunlar sanki öz övladları kimi, öz övladları kimi Həzrəti Musaya məhəbbət vəsilədilər və Musanı sevdilər. Və bu mətləb diqqət olunmalıdır ki, mümkündür, iki nəfərin arasında eşq, məhəbbət, əlaqələr bərpa ola, amma heç bu iki nəfərin
səbəbindən də agah özləri olmayanlar. Allah Taala bunların içində, bunların arasında məhəbbəti bərpa eləyə, özlərinin də xəbərləri olmadan, səbəbini bilmədən ki, axı, mən bunu niyə sevdim, mən bunu nə üçün istədim, niyə mənim bundan xoşum gəldi? Bəs deməli, həqiqətən də qəlblər Allahın əlindədir. Allah Taaladır ki, istədiyi insanın məhəbbətini, istədiyi insanın qəlbindən sala bilər və istədiyinin də məhəbbətini, istədiyinin qəlbindən silə bilər. Amma deyib, bunlar onu başa düşmədilər. Vahum la yaşurun. Bunlar onu dərk eləyə bilmədilər. Şuurları o həddə çatmırdı. Ki Allah Taaladan istəyir, inşallah Allah Taala bizi əhl-i beyt və Quran marifindən uzaq salmasın inşallah.